بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، هر bir müsəlmanın üzərinə vacib olan məsələlərdən biri, istərsən qadın olsun, istərsən kişi, şəriətdə ondan tələb olunan elmi bilməsidir. Və hər şeyin bir qayda qanunu olduğu kimi elm tələb eləməyin də bir üslubu, bir qaydası, bir qanunu var. Adicə dünyavi elmlər də bundan ibarətdir. Misal üçün, kimsə ev tikmək istəsə, əgər inşaat usulları üzrə tikməsə, çox ehtimal ki, və yaxud da təbii ki, onun tikdiyi ev başarılı və yaxud da tik qalan evlərdən olmayacaq. Eləcə də təcrübə ilə əsaslanmış elmlər, tibb və s. kimi, onların hamısının da görürsən ki, fənni üzrə başarılı olması üçün mütləq qayda və usullar üzrədir. Eləcə də elm almağın üslubu da, elm almağın da özünün üslubu, qaydası, qanunu və mərhələləri var. Əgər kim istəyirsə, faydalı elmə nail olsun, faydalı elmə sahib olsun, mütləq sələfin ümmətə göstərdiyi, sələfin ümmətə yönətdiyi yollarla, üslublarla getməsi lazımdır. Əksi təqdirdə kiminsə sələfin elm aldığı üslubu ilə elm almayacağı bir təqdirdə, o insanın elmdə, elm yolunda başarılı olması mümkün deyil. Əgər baxsaq sələfin elm almaq üslubuna, baxarıq ki, onlar elm tələbələri üçün gözəl mənhəc, gözəl qayda qoyublar. Onlardan misal üçü, Əbu Umar İbni Əbdilbər Ən-Nəmri Əl-Qurdubi rahməhullah gətirir kitabında rivayət eləyir Abdullah İbni Mübarək rahməhullahdan. Abdullah İbni Mübarək Rahimallahdan soruşurlar ki, elmin mənzili hansılardır? Və yaxud da elm alarkən bir insan hansı mərhələlərdən keçməlidir? Və yaxud da insan faydalı elmə nail olmaq üçün hansı mərhələləri aşmalıdır? Abdullah ibn Mübarək rahimallah 6 gözəl üslub sayır. Və bu onu göstərir ki, sələflər mütləq faydalı elm almaq üçün bu 6 mərhələdə mütləq şəkildə keçirdilər. Abdullah ibn Mübarək məlumdur ki, ən qızıl əsrdə yaşamışdır. Abdullah ibn Mübarək, rahiməhullah, əhl-i sünnə alimlərin ən çox olduğu dövrdə yaşamışdır. İkinci əsrdə yaşamışdır. Tarix kitablarında keçir ki, Abdullah ibn Mübarək, rahiməhullah, 181-ci ildə vəfat etmişdir, hicri tarixdə. Abdullah ibn Mübarək elmi mərhələlərini sayarkən deyir ki, birincisi niyyətdir. İlk öncə elm tələb etmək istəyən, elm tələb etmək istəyən insan mütləq niyyətini doğrultmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "İnnamal a'malu binniyyat və innamal likulli imrin ma nawa." Hər şey niyyətlərə görədir. Hər insanın əldə etdiyi savab da niyyətinə görədir. Və ona görə insan ilk öncə niyyətini doğrultmalıdır. Şərəi niyyət də olmalıdır ki, özündəki cəhaləti dəf eləmək və həmçinin və həmin elmdən cənnətə girməsi üçün istifadə eləmək. İkinci mərhələ dinləmək. İkinci mərhələ niyyətini doğrultdunsa, mütləq elmi dinləməyi başarmalısın. Bəzi insanlar kimi niyyətini doğrultmadan, dinləməyi bacarmadan danışmağa qalıxmamalısın. Dinləməyi başarmalısın, çünki o dövrdə, sələfin üslubunda, o dövrdə təlif etmək o qədər də məşhur deyil idi. Elmi ağızdan ağıza götürərlərdi, rivayətdən rivayətə keçərdi. Ona görə bugünkü dövrdə də həm dinləmək, həm də oxumaq bu məsələyə aiddir. Üçüncü mərhələsi fəhm. İnsan oxuduğu, dinlədiyi şeyi anlaması lazımdır. Anlamadığın bir məsələnin üstündən keçmə və yaxud da anlamış kimi özünü aparma. Çünki bunlar insanı gərçək elmdən məhrum eləyir. Öncə niyyətini doğrultacaqsan, sonra dinləməyi başaracaqsan, sonra isə anlamağı. Anlamadın soruşacaqsan, bir də soruşacaqsan. Anlamağa çalışacaqsan, sonra gəlir dördüncü mərhələ, o da niyyəti doğrulduqdan sonra, dinlədikdən sonra, anladıqdan sonra məsələni əzbərləməlisən. Əzbərlənməyən elm bizim deyil. Ona görə indiki çox gülünc bir vəziyyət var. Bəzi elmin adı ilə danışanlarda qısa bir söhbət deyəndə əllərindən kağız düşmür.
Qısa bir xütbə verəndə də əllərindən kağız düşmür. Adicə bir balaca münasibətdə danışıq təklif eləyəndə nəsə yazılı şey olmalıdır ki, danışa bilsin. Çünki qəlb boş, baş boşdur. Əksi təqdirdə jurnalistlər kimi sadəcə yazılı şeydən nə isə xəbər verməyi başarır. Halbuki İslamda elm tələbəsinin ən özəlliyi odur ki, elmi o insan qəlbinə yazsın və lazım olan vaxtı da ətrafındakı başqaları üçün xatırlada bilsin. Deməli, dördüncü mərhələ nə idi? Elmi əzbərləmək. Niyyəti doğrultdun, dinləməyi başardın, məsələni anladın, əzbərləyəcəksən. Şeyx İbn Üteymin rahimehullah deyir ki, Şərhəl-Mümtə'ə kitabında, əgər biz hər oxuduğumuzu yadımızda saxlaya bilsəydik, bizdən çox bilən və yaxud da bu mənada bizdən çox bilən insanlar olmazdı. Lakin bizim əldə etdiyimiz sadəcə elmdən əzbərlədiklərimizdir. Ona görə əzbər ciddi elm tələbəsinin ən böyük simasıdır. Ki, elmi qəlbi ilə əzbərləsin ki, məsələləri ərz eləyəndə dəlilləri yerində tapa bilsin. Beşinci mərhələ əməl etməkdir. Əgər bir insan elmi öyrənirsə, amma özü ilə əməli ilə elmi arasında məsafə varsa, o insan heç vaxt müvaffaq olan elm tələbələrindən olmur. Biz çox görmüşük oxuyanlar, çox eşitmişik informasiya və məlumat toplamış insanlardan, lakin faydalı bir şey əldə etdiklərini və yaxud da müvaffaq olduqlarını və yaxud da xeyir məsələlərdə başda olduqlarının uzun bir müddət getməklərini eşitməmişik, nə də görməmişik. Allah Azə və Cəllə Quran-ı Kərimdə buyurur, اَتَأْمُرُونَ النَّاسَ بِالْبِرِّ وَتَنْسَوْنَ أَنْفُسَكُمْ وَأَنْتُمْ تَتْلُونَ الْكِتَبِ Siz insanlara yaxşı şeyləri əmr edib, yəni kitab oxuduğunuz halda, özünüz onu əməl etməyi unudursunuzmu? İnsan, ona görə dəvətçi insan, mütləq elmi başqalarına danışmazdan əvvəl özünün əməl etməsi lazımdır. Altıncı isə, düzgün elmə sahib olmağın altıncı mərhələsi isə onu nəşr etməkdir. Elmi gizlətən insanlar, həqiqəti başqalarından danan insanlar, bildiyi elmi başqalarına olduğu şəkildə çatdırmağa cəsarəti olmayan insanlar əslində bu meydana girməməlidir. Çünki dəvət meydanının, elmin nəşr meydanının kişilərə ehtiyacı var, çaqqallara və yaxud da özünü elm tələbəsi kimi göstərənlərə deyil, qorxaqlara və namərdlərə deyil. Düzgün elmi nəşr eləyən insan cəsarətli olmalıdır, gərçək mənada kişi olmalıdır və haqqı insanlara çatdırası qədər cəsarətli olmalıdır. Abdullah ibn Mübarək rahimehullahın tövsiyəsini son olaraq xatırladıram. Elmin, bir insan faydalı elm istəyirsə, 6 mərhələni mütləq keçməlidir. Birincisi, anlamaq elmi. Birincisi, niyyəti doğrulamaq, niyyəti sağlam etmək. İkincisi, dinləmək. Üçüncüsü, anlamaq. Dördüncüsü, əzbərləmək. Beşincisi, əməl etmək. Altıncısı isə elmi nəşr etmək. Allah Azza və Cəllədən diləyirəm ki, bildiklərimizi əməl edənlərdən etsin, sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Və sallallahu və səlləm və bərik alə nəbinə Muhammed və alə əlihi və ashabihi əcməin.